istəyirəm elə balqabaq istifadə edərkən balqabağın faydaları haqqında sizə də məlumat verim. Balqabağın nə kimi faydaları vardır? Balqabaq çox zəngin tərkibə malikdir. Balqabaq ümumiyyətlə qaraciyər sirrozu iltihablar zamanı çox mükəmməl qida kimi istifadə olunur. Balqabaq və balqabaq şirəsi ürək damar və sinir sisteminə çox yaxşı təsir edir. Qan damarlarını təmizləyir və möhkəmləndirir. Nevroz və yuxusuzluqla mübarizə edir. Balqabaq böyrəklərin funksiyasını da yaxşılaşdırır. Pektin maddələrlə zənciri olan balqabaq orqanizmimizi toksinlərdən və digər ziyanlı maddələri orqanizmimizdən təmizləyir və xolesterini orqanizmimizdən çıxardır. Sellyozla zəngin olan balqabaq qəbizlik zamanı insan orqanizminə çox faydalıdır, bağırsaqları yumşaldır və insana rahatlıq bəxş edir. Balqabaq karotinlə zəngindir. Karotin nə üçün faydalıdır? Əsasən, görmə qabiliyyətini gücləndirir və ümumiyyətlə uşaqlar üçün də çox faydalıdır. Tərkibində dəmir çoxdur. Elə məhz bu səbəbdən də qan azlığından əziyyət çəkən insanlar, ekran qarşısına siz də yaxın əyləşin. Balqabaqdan bu tərəvəzdən bol istifadə etməlisiniz ki, qan azlığından da əziyyət çəkməyəsin.